Polşanın MiG qırıcılarına bizə təhvil verməsini gözləyirik. Bu sözləri Ukrayna prezidenti Volodymyr Zelenski mətbuat konferansında deyib. Bizə sizin MiG-ləriniz lazımdır, çünki bu təyyarələrlə tanışıq. Hələlik müsbət qərar yoxdur, deyə Ukrayna prezidenti qeyd edib. Zelenski əlavə edib ki, Polşaya doğru uçan Rusiya raketlərini və pilotsuz təyyarələrini məhv etmək üçün qərar lazımdır. Polşa tək başına belə qərar verməkdə çətinlik çəkir. Birləşmiş Ştatlar bu qərarı dəstəkləməlidir. O zaman bizim üçün daha asan olar.